Prezident İlham Əliyevin 2022-ci il 8 fevral tarixli əmək pensiyacılarının sosial müdafiəsi sahəsində əlavə tədbirlər haqqında sərəncamı 2022-ci ilin 1 yanvar tarixinə dək 50-liyə və ailə başçısını itirdiyinə görə yalnız sığorta prinsipi əsasında pensiya təyin edilmiş şəxslərə də şamil olunur. Xəzər Xəbər az xəbər verir ki, bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimaiyyətlə Əlaqələr və Kommunikasiya Şöbəsindən Azərtacın sorğusunu cavablandıraraq bildiriblər. Sərəncamla onların da pensiyaları indeksləşdirilərək 2022-ci ilin yanvarın 1-dən artırılacaq və yanvar ayının artımı fevral ayının pensiyası ilə birgə veriləcək. Eyni zamanda il ərzində ödənilməsi nəzərdə tutulan 200 manat əlavə maddi yardım da rüblərə bölünərək hər rübün ilk ayında 50 manat məbləğində həmin kateqoriyadan olan şəxslərin hesabına ödəniləcək.